Şəkərli diabet xəstəliyindən əziyyət çəkən vətəndaş 6 nömrəli poliklinikadan şikayətçidir. Onun sözlərinə görə poliklinikanın həkimi xəstəyə dərman yazmaqdan imtina edir. Dostlar, bura diskoteka deyil, karaoke də deyil. Bura poliklinika, 6 nömrəli poliklinikanın şəkər həkiminin otağıdır, amma diskoteka kimi musiqi gedir. Görürsünüz dostlar, bax, həkim mənim reseptimi yazmır, dərmanımı yazmır, kartımı təqdim edirəm. Məni polislə təhdid edir, mənə hədə qorxu gəlir. Mənim reseptimi yazın, xahiş edirəm. Məni əsəbləşirəm, mənim şəkər xəstəsiyəm, mənim reseptimi yazın. Eşidirsiniz məni? Mən sizi bura mənə görə qoyublar, mənim reseptimi yazın, mən çıxım gedim dərmanımı alım. Görürsünüz özü, həkim öz başını alır, heç kimi saymır. Deyir, mən heç kimi saymıram. Bura mənimdir, özəlləşdirmişəm. Baxın, otağına baxın, diskotekanı oxşadır. Baxın, görün, baxın, bu həkim otağına oxşayır bura. Musiqi, cəhcəlal, dəmdəsgah. Öz başına mənim reseptimi də yazmır, mənim polislə, nə bilim, baş həkimlə, kimlə hədələyir. Xahiş edirəm, ictimailəşdirin, siz də paylaşın, qoy hamı bilsin. Bura Bakı şəhəri 6 nömrəli poliklinikanın şəkər həkimi otağıdır.